Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Bütün sağlamlığımız da, yaşamağımız da, hüquqlarımızın qorunması da hamısı onlara görədir. Bugün 26 iyun Silahlı Qüvvələr günüdür və hərbidə öz həyatını demək olar ki, xalqına həsr eləyən bütün oğullarımızı və xanımlarımızı ürəkdən təbrik edirəm. O gün olsun ki, bütöv Azərbaycanı görmək hər birimizin nəsibi olsun, hər birimiz bu iftiharlı xəbərdən sevinək. Biz isə keçid edirik səhiyyə xəbərlərimizə. Ümumdünya Səhiyyə Təşkilatı yeni hesabat yayıb və dünyada 2,6 milyon insanın sadəcə alkoqol və narkotik maddələrin istifadəsindən həlak olduğunu bildirirlər. Hesabatda digər xəstəliklər də mövcuddur. Baxaq görək, insanlar dünyada ən çox nədən həyatını itirir? Ümumdünya Səhiyyə Təşkilatının dərc etdiyi yeni hesabata görə, hər il 2,6 milyon insan alkoqol istifadəsi səbəbindən vəfat edir. Bu da bütün ölümlərin 4,7%-ni təşkil edir. Ümumdünya Səhiyyə Təşkilatı alkoqol və narkotik maddə istifadəsi ilə bağlı 2019-cu ilin məlumatlarına əsaslanan hesabatı dərc edib. Hesabatda dünyada təxminən 400 milyon insanın alkoqol və ya narkotik asılılıqdan əziyyət çəkdiyi məlum olub. Ən yüksək göstəricilərin Avropa və Afrikada qeydə alındığı bildirilib. Hesabatda həmçinin qeyd olunub ki, təxminən 724 min ölüm, yol qəzaları, özünə zərər vermə və şəxsiyyətlər arası zorakılıq kimi xəsarətlər, 284 min ölüm isə yolxucu xəstəliklər səbəbindən baş verib. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus açıqlamasında deyib ki, daha sağlam cəmiyyət qurmaq üçün alkoqol istehlakının mənfi sağlamlıq və sosial təsirlərini təcili olaraq aradan qaldırmaq lazımdır. Biz fəsadları azaldacaq və narkotik maddə istifadəsi pozğunluqlarının müalicəsini əlçatan və əlverişli hala gətirəcək cəsarətli addımlar atmalıyıq deyə qurumun rəhbəri bildirib. Xərçəng əleyhinə peyvənd barədə əvvəlki verilişlərimizdə sizə xəbər vermişdik. Lakin indi insanlar üzərində növbəti mərhələdə uğurla yerinə yetirir. Demək olar ki, 2025-ci ildə xərçəng əleyhinə peyvənd istifadəyə veriləcək. İnana bilmirəm, görəsən həqiqətənmi bəşəriyyət xərçəngdən qurtulur? Xərçəng peyvəndinin ilk klinik sınaqlarına başlanılacaq. Nəticələr Gamaleya Epidemiologiya və Epidemiologiya Araşdırma Mərkəzində hazırlanmış anti-xərçəng peyvəndinin klinik sınaqları Rusiyada aparılır. Amerika Birləşmiş Ştatlarında isə oxşar peyvənd artıq insanlarda istifadə olunur. Onun klinik sınaqları davam edir. Nəticələr isə ümid vericidir. 3 il əvvəl melanoma ilə müalicə olunan ilk xəstələrdə yenidən yoluxma halı qeydə alınmayıb. Rusiya Elmlər Akademiyasının akademiki Gamaleya Epidemiologiya və Mikrobiologiya Elmi Təhqiqat Mərkəzinin direktoru Aleksandr Ginsburg bildirib ki, Rusiya xərçənginə qarşı peyvənd 2025-ci ilin ortalarında könüllü xəstələr üzərində sınaqdan keçirilməyə başlaya bilər. Dərman hazırda siçanlar üzərində sınaqdan keçirilir. Bu sınaqda alimlər xərçəngin ən aqressiv növlərindən biri olan melanomanı süni şəkildə peyvənd edir. Yeni vaksin immunitet sisteminə şiş hüceyrələrini tanımağa və onları məhv etməyə kömək eləyir. Həm gözəllik üçün, yəni gözün rəngini dəyişmək üçün, həm də daha yaxşı görmək üçün linza istifadə edən bəylər və xanımlar bu xəbərimiz sizin üçündür. Həkimimiz cavab verir. Görək, dənizə linza ilə girmək olarmı? Yay mövsümü ilə əlaqədar əhali dəniz istirahətinə üst tutub. Həm estetik gözəllik, həm də görmək üçün linza taxan vətəndaşlar da sahildə dincəlmək, dənizdə üzmək zövqlərindən geri qalmır. Bəs kontakt linzalar ilə dənizə girmək olar? Bu sualın cavabını STV Xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının oftalmoloqu Kəmalə Mustafayeva verib. Üzgüçülük zamanı kontakt linzadan istifadə etmək olar, lakin müəyyən şərtlər vardır ki, bunlara əməl olmalıdır. Belə ki, hovuza, baseyniyə yaxud da dənizdən istifadə edən zaman əgər gözdə kontakt linza varsa, mütləq şəkildə qoruyucu eynəkdən istifadə olmalıdır. Çünki kontakt linza su ilə birbaşa təmas etməməlidir. Bu, gözdə infeksiya riskini artıra bilər. Həmçinin kontakt linza ilə yatmaq olmaz. Bu da gözdə infeksiyalaşmanı artırmaqla gözün buynuz qişasında zədələnmələrə səbəb ola bilər. Bu zaman ilk öncə görmə bulanıqlaşar, görmənin getdikcə itirilməsi, görmənin getdikcə azalması, hətta itirilməsi baş verə bilər.
Həmçinin əgər xanımlar makiyaj edirsə, kontakt linza istifadə edə bilər. Lakin məsləhətdir ki, kontakt linzanı gözə taxdıqdan sonra makiyaj edilsin. Makiyajı təmizləyərkən də ilk öncə kontakt linza gözdən çıxarılmalı, daha sonra isə makiyaj təmizlənməlidir. Həmçinin oftalmoloq Kəmalə Mustafayeva kontakt linzalar haqqında da ümumi məlumat verib. Kontakt linzalar müxtəlif məqsədlər üçün istifadə olunur. Belə ki, kontakt linzalar həm müalicəvi xarakterli, həm də estetik məqsədlər üçün istifadə olunur. Müalicəvi məqsədlə dedikdə, məsələn, müxtəlif göz xəstəlikləri zamanı, belə ki, keratokonus xəstəliyində, həmçinin miopiya xəstəliyi zamanı ortokeratoloji linzalar var, bunlardan istifadə olunur. Bundan başqa gözdə buynuz qişa, yəni korneanın zədələnmələrində bandaj linzalar, yəni qoruyucu məqsədlə istifadə olunur və s. Həmçinin kontakt linzalardan estetik məqsədlə də istifadə olunur. Belə ki, öz göz rəngini dəyişmək üçün müvəqqəti də olsa, estetik məqsədlə rəngli kontakt linzalardan istifadə olunur. Oftalmoloq həkim konsultasiyası olmadan istənilən növ linzaların istifadəsini görmək üçün təhlükəli ola biləcəyini də vurğulayıb. Tayvan Universiteti qaraciyərin bərpasını icra edəcək, yara bandları ixtira edib və bandı qaraciyərə sadəcə olaraq yerləşdirəndə müxtəlif toxumalar yenidən öz-özünü bərpa etməyə başlayır. Maraqlı və müəmmalı xəbərdir, birlikdə baxaq. Qaraciyər toxumasının bərpası üçün yara bandı icad edilib. Milli Tayvan Universitetində hazırlanan band hüceyrədən kənar matrisdən, hepatositlərin böyümə faktoru və heparindən ibarət kompleksdən hazırlanıb. O, tərkibində olan toksinlər vasitəsilə qaraciyər hüceyrələrinin funksiyasını bərpa edir. Siçovullar üzərində aparılan təcrübə nəticəsində band fibrozun inkişafından sonra qaraciyəri bərpa edərək çapıq və iltihabı əhəmiyyətli dərəcədə azaldır. Beləliklə, qaraciyər toxumalarına uyğun yaradılan yara bandı, heyvanlar üzərində aparılan təcrübə nəticəsində müsbət terapevtik effekt göstərib. Ekranda gördüyünüz bu 13 yaşlı gəncin beyninə çip yerləşdirilib və bunun nəticəsində epilepsiya xəstəliyinin tutmaları azalıb, bu dünyada bir ilkdir, detallara baxaq. Epilepsiya xəstəsi olan oğlanın kəllə sümüyünə ilk dəfə qıcolmalara nəzarət etmək üçün cihaz yerləşdirilib. Britaniyada ağır epilepsiya xəstəsi olan 13 yaşlı Oran Nolson dünyada yeni neurostimulyatoru birbaşa kəllə sümüyünə implantasiya edilmiş qıcolmaya nəzarət cihazını sınayan ilk xəstə olub. Qurğunun göndərdiyi siqnallar beyin dərinliyinə nüfuz edir və bunun sayəsində yeniyetmədə qıcolmaların sayı təxminən 5 dəfə azalıb. Qeyd edək ki, əməliyyat London Uşaq Xəstəxanasında klinik sınaq çərçivəsində həyata keçirilib. Dünyada ən müqəddəs peşələr sırasına həkimlik və müəllimlik daxildir. Və təəssüflər olsun ki, həkimlər qanunlara uyğun hərəkət etmədikdə və sadəcə pul qazanmaq üçün müəyyən maxinasiyalardan istifadə etdikdə bu insanı iki qat ağrıdır. Türkiyədə həkimlər arasında çox dəhşətli bir skandal bütün gündəmi alt-üst edib və nəticədə təəssüflər olsun ki, həkimlər gözaltına alınıb. Dərmanlardan faiz alan həkimlər haqqında istintaq başlanılıb. Həkimlər xəstələrə verilən dərmanlardan əldə olunan gəlirin yarısını əczaçı nümayəndələri ilə bölüşüb. Bəzi həkimlərin xəstələrə verdikləri hər dərman faizi üçün əczaçılıq nümayəndələrinə WhatsApp vasitəsilə qu-quşu emojiləri göndərdiklərini göstərən qeydlər istintaq faylına daxil edilib. Həkimlər barədə şikayət Türkiyənin Səhiyyə Nazirliyinin kommunikasiya mərkəzinə müraciət edilib. Bolu İzzət Baysal Dövlət Xəstəxanası və İzzət Baysal Fizika Müalicə və Rehabilitasiya Təhsil və Araşdırma Xəstəxanasında çalışan ortoped həkimlərə qarşı əczaçılıq nümayəndələri ilə əməkdaşlıq etdikləri əsası ilə istintaq başladılıb. İstintaqa həkimlərin əczaçı şirkətin nümayəndələri ilə yazışmaları daxil edilib. Həkimlər faizi alınan hər dərmanın yanında qu-quşu emojisi qoyduğundan bu işi qu-quşu oyunu adını alıb. İşlə bağlı istintaq davam edir.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Daha çox maraqlı xəbər üçün sağlamolun.az saytına daxil olun. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, daim müstəqil Azərbaycanda var olun.